بسم الله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه ومن والاه. الله تعالى موفقيتي إلى حافظ نووي رحمه الله topladığı 40 hadis kitabının şerhini okumağa devam edirik. Şerh eden mühterem alim Şeyh Muhammed İbn Salih El-Üthaymin rahimahullah'dır. Demeli 32. sayfadan sonuncu abzas. Ve kuluhu enne Muhammeden Resulullah. Hadiste qeyd olunan Muhammed həqiqətən Allah'ın elçisidir cümləsinə gəlincə ey en teşhedə ennehu Resulullah. Yəni onun, yəni Muhammedin Allah'ın elçisi olmasına şahidlik gətirməndir. Ey mursiluhu iləl xalq. Yəni onu insanlara, ona xalqə göndərənin Allah olmasına şahidlik gətirməndir. وَالرَّسُولُ هُوَ مَنْ اَوْحَى اللّٰهُ اِلَيْهِ بِشَرْعٍ وَأَمَرَهُ بِتَبْلِغِهِ Resul, elçi o şəxsdir ki, Allah ona şəriət vəhy etib və həmin şəriəti təbliğ etməyi əmr edib. وَكَانَ النَّاسُ قَبْلَ نُوحٍ عَلَى مِلَّةٍ وَاحِدَ لَمْ يَحْتَاجُوا اِلَى رَسُولٍ İnsanlar Nuh peyğəmbərdən öncə bir millət üzərə idilər, hamısı bir din üzərə idilər və onların elçilərə ehtiyacları yox idi. ثُمَّ كَثُرُوا وَاخْتَلَفُوا Sonra onlar çoxaldılar və ixtilafa düşdülər. فَكَانَتْ حَاجَتُهُمْ اِلَى الرُّسُلِ Və belə olan halda onların elçilərə ehtiyacı oldu. فَأَرْسَلَ اللّٰهُ تَعَالَى الرُّسُلِ Və buna görə də Allah-u Teala onlara elçilər göndərdi. قَالَ اللّٰهُ عَزَّ وَجَلَّ Uca Allah, İzzət və Celal sahibi olan Allah buyurur ki, كَانَ النَّاسُ أُمَّةً وَاحِدَةً فَبَعَثَ اللّٰهُ النَّبِيِّينَ مُبَشِّرِينَ وَمُنذِرِينَ وَأَنزَلَ مَعَهُمُ الْكِتَابَ بِالْحَقِّ لِيَحْكُمَ بَيْنَ النَّاسِ فِي مَا اخْتَلَفُوا فِيهِ Allah Teala Bəqərə Suresi 213. ayədə buyurur. İnsanlar tək bir ümmət idi. Allah onlara müjdə verən və qorxudan peyğəmbərlər göndərdi. Onlarla birlikdə haqq olan kitab nazil etdi ki, insanlar arasında onların ixtilafa düşdükləri şeylərə dair hökm versin. فَالرُّسُلُ اِنَّمَا بُعِثَتْ حِينَ اخْتَلَفَ النَّاسُ لِيَحْكُمُ بَيْنَهُمْ بِالْحَقِّ Yəni, elçilərin göndərilmə səbəbi insanların ixtilafa düşmələri idi. Yəni, elçilər göndərildi ki, لِيَحْكُمُ بَيْنَهُمْ بِالْحَقِّ Onlar arasında, insanlar arasında haqq ilə hökm versinlər. وَلِهَذَا كَانَ أَوَّلُ الرُّسُلِ نُوحًا عَلَيْهِ السَّلَامِ Buna görə də elçilərin birincisi Nuh aleyhisselam idi. وَآخِرُهُمْ مُحَمَّدٌ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمِ Və onların sonuncusu da Muhammed sallallahu aleyhi ve sellem idi. Yəni elçilərin. فَلَا بُدَّ مِنَ الْاِيمَانِ بِأَنَّ مُحَمَّدًا رَسُولُ اللّٰهِ Yəni buna görə də Muhammedin Allah'ın elçisi olmasına iman gətirmək labüddür. وَلَا بُدَّ أَنْ نُؤْمِنَ بِأَنَّهُ خَاتَمِ النَّبِيِّينَ Və həmçinin onun, Muhammed sallallahu aleyhi ve sellemin elçilərin sonuncusu olmasını da iman gətirməmiz labüddür. وَمِمَّا سَبَقَ يُعْلَمُ خَطَعُ الْمُعَرِّخِينَ الَّذِينَ قَالُوا اِنَّ هُنَاكَ رَسُولًا اَوْ اَكْثَرْ قَبْلَ نُوحٍ Bununla biz bilmiş oluruq ki, tarixçilərin belə deməsi ki, o ruh Nuh aleyhisselamdan öncə də elçilər olub, bu sözün səhv olmasını, xata olmasını aydın şəkildə bilmiş oluruq. فَلَيْسَ قَبْلَ نُوحٍ عَلَيْهِ السَّلَامُ رَسُولٌ بِدَلِيلِ قَوْلِ اللّٰهِ تَعَالَى Yəni, Nuh aleyhisselamdan öncə heç bir rəsul olmayıb, buna da dəlil Uca Allahın bu sözüdür. اِنَّا اَوْحَيْنَا اِلَيْكَ كَمَا اَوْحَيْنَا اِلَى نُوحٍ وَالنَّبِيِّينَ مِنْ بَعْدِهِ Nisa suresi 163. ayda Allah Teala buyurur ki, biz Nuh'a və ondan sonra gələn peyğəmbərlərə, elçilərə vəhy etdiyimiz kimi Sənə də vəhy etdik. Və qalə Allahu Əzzə və Cəllə, İzzət və Cəlal sahibi Allah həmçinin buyurur ki, Və ləqəd ərsəlnə Nuhən və İbrahimə və cəalnə fi zürriyyətihimən nubuvvətə vəl kitəb. Biz Nuhu və İbrahimi elçi olaraq göndərdik və onların zürriyyətlərində nübüvvət və kitab etdik. Yəni, nübüvvət və kitabı onların zürriyyətlərində etdik. Ey fi zürriyyətihim xasıdın. Yəni, xüsusi olaraq onların zürriyyətlərində. Və minə sünnəti mə cəə fi hədisi şəfaəti ənnən nəsə yətunə ilə Nuhin fəyəquluna ləhu. Sünnədən buna dəlil isə
yəni Nuhdan öncə peyğəmbərin, Allah elçinin olmadığına dəlil isə şəfaət hədisidir. O hədisdə qeyd olunur ki, insanlar Nuh əleyhissalamın yanına gələrkən ona belə deyirlər. Əntə əvvəlu rəsulin arsalahullahu ilə əhlil ard. Sən Allah tərəfindən yer üzünə göndərilmiş ilk elçisən. Fəaqidətuna ənnə əvvələ rusuli Nuhun aleyhisselam. Və biz etiqad edirik ki, elçilərin birincisi Nuh aleyhisselamdır. Və əxiruhum Muhammedun sallallahu aleyhi və səlləm. Və sonuncusu isə Muhammeddir. Ona Allahın salavatı və salamı olsun. Fəmən iddə'an nübuvvətə bə'də Muhammedin sallallahu aleyhi və səlləm. Fəxukmuhu ənnəhu kafir. Və kimsə Muhammed sallallahu aleyhi və səlləmdən sonra nübüvvət iddiasında olarsa, onun hökmü budur ki, o adam kafirdir. Liqavlillahi ta'ala, وَلَاكِنْ رَسُولَ اللّٰهِ وَخَاتَمَ النَّبِيِّينَ Çünki Allah-u Teala belə buyurur ki, lakin o Allah'ın Resulü və elçilərin sonuncusudur, xatəmidir. وَلَمْ يَقُلْ سُبْحَانَهُ وَخَاتَمَ الرُّسُولِ Və burada diqqət etmək lazımdır ki, burada məhz Allah-u Teala'nın xatəmi rusul deməməsi, xatəmi nəbiyyin deməsi, مَعَنَّهُ قَالَ رَسُولُ اللّٰهِ Buna baxmayaraq ki, Allah Teala diqqət eləsək, ayədə deyir ki, Muhammed Allah'ın elçisidir, bil əvvəl, yəni onun öncə rəsul olduğunu, Allah'ın rəsul olduğunu qeyd etsə də, orada xatəmin rusul demir, xatəmin nəbiyyin deyir, nəbilərin sonuncusu deməsinin hikməti, səbəbi budur ki, لِأَنَّهُ اِذَا كَانَ خَاتَمِ النَّبِيِّينَ فَهُوَ خَاتَمِ الرُّسُولِ Çünki əgər o nəbilərin sonuncusu olarsa, həmçinin elçilərin də sonuncusu olmuş olur. اِذْ لَا رِسَالَةَ اِلَّا بَعْدَ النُّبُوَّةِ Çünki nübüvvətdən öncə risalət yoxdur. Yəni, ilk öncə nəbilik olur, sonra risalət, rəsul, elçilik məqamı olur. فَاِذَنْ تَفَتِ النُّبُوَّةُ مِنْ بَعْدِهِ فَالرِسَالَةُ مِنْ بَعْبَوْلَ Əgər nübüvvət inkar edilirsə, yəni o yoxdursa, demək ki, rəsulluq da heç yoxdur. Şəhədətu ənnə Muhammedin Rasulullah təstəlcimu umuran minhə. Muhammedin Allahın elçisi olmasına şahidlik gətirmək bir neçə məsələni tələb edir. Əl-əvvəl təsdiquhu sallallahu aleyhi və səlləmə fimə əxbar. Bunlardan birincisi, Allah Rəsulunu sallallahu aleyhi və səlləmi xəbər verdiyi şeylərdə təsdiq etməkdir. Bihaythu la yakunu indal insani taraddudun fima akhbara bihi an-nabiy sallallahu aleyhi ve sellem. Yəni elə bir təsdiq olmalıdır ki, insanda Allah Rəsulunun sallallahu aleyhi ve sellemin verdiyi xəbərlərin doğru olmasında heç bir tərəddüd olmamalıdır. Bel yakunu fi qalbihi ashad mimma nataq. Əksinə, yəni insanın qəlbində olan təsdiq onun dili ilə dediyindən daha güclü olmalıdır. Kəmə qalə əzzə və cəllə fil Quran. Necə ki, bunu Allah-u Teala Quran-ı kəndə buyurur. İnnəhu ləhaqqun mislə mə ənnəkum tantiqun. Bu vəd sizin danışdığınız kimi həqiqətdir. Fəl insanu lə yəşukku fīmə yantiqu bihi. İnsan özünün nə danışdığı haqqında şübhəyə düşmür. Kəzəlikə mə yantiqu bihi Rasulullah lə nəşukku fīhi. Eyni ilə də Allah Rasulunun sallallahu aleyhi və səlləmin danışdığında da heç bir şək etmirik. Və nə'ləm ənəhu l-haq və bilirik ki, onun danışdıqları hamısı haqdır. Ləkin beynənə və beynəhu məfaviz və huvə sənəd. Lakin bizimlə onun arasında məsafələr, aralar vardır. O da həmin aralarda sənəd nəldir. Lənnə nəbiyyə sallallahu aleyhi və səlləm leysə əmamənə. Çünki Allah Rəsulü sallallahu aleyhi və səlləm bizim qarşımızda deyil. Ləkin idə səbətəl hədith. Ən Rəsuli sallallahu aleyhi və səlləmə vəcəbə aleynə təsdiqum. Və əgər hər hansı bir hədis Allah Rəsulundan sallallahu aleyhi və səlləmdən sabit olarsa, yəni onun o sözü deməsi təsdiq olarsa, vəcəbə aleynə təsdiqum. Bizim də həmin hədisi təsdiq etməmiz vacib olur. Səvən əlimnə vəcəhu əm ləmnə ələmhu. Yəni biz bu hədisin izahını başa düşsək də, düşməsək də. Əhyənən təəti əhədis nə'riful mənə, ləkin lə nə'rifu vəcəhə. Bəzən bəzi hədislərə gəlir, qeyd olunur, biz onun mənasını başa düşürük. Amma hansı yöndən, hansı nöqtəyi nəzərdən deyilib, onu başa düşmürük. Fə
Fəlvacibu aleynə təsdiq. Belə olan halda, yəni bizə vacib olan onu təsdiq etməkdir. Əs-səni imtithalu əmrihi sallallahu aleyhi və səlləmə və lə nətərəddədu fih. İkinci, Allah Rəsulunun sallallahu aleyhi və səlləmin əmrlərini heç bir tərəddüd etmədən yerinə yetirmək. Liqavlillahi tə'alə və mə kənə li mü'minin ولا مؤمنة إذا قضى الله ورسوله أمرا أن يكون لهم الخيرة. الله تعالى أحزاب سورة 36. آيدة buyurduğu kimi Allah ve onun Resulü bir iş hakkında hüküm verdiği zaman hiçbir mümin kişi ve mümin kadının öz işlerinde başka bir yol seçmek ihtiyarı yoktu. ولهذا أقول ve buna göre de böyle diyorum ki من الخطأ أن بعضهم إذا جاءه الأمر من الله ورسوله بدأ يتساءل فيقول. Bəzi insanların Allah və onun elçisi tərəfindən gələn hər hansı bir əmri olanda, yəni suallar verərək belə deməsi səhvdir. Həlil əmru lil vücub əv lil istihbəb. Bu əmr vacibliyə dəlalət edir, yoxsa müstəhəbliyə? Kəmə yəquluhu kəthirun minən nəsil yom. Bu günümüzdə bunu bir çox insanlar deyir. Və hədə səual yəcibu tərhuhu və əllə yuradə liənnə səhabətə radiyallahu anhu İzə əmərəhumun nəbiyyü sallallahu aleyhi və səlləmə ləm yəkunu yəquluna ya Rasulallah həlil əmru lil vücub əv il əmru lil istihbəbi əv qeyri dəlik. Və hədə səual yəcibu tərhuhu və əllə yurad. Belə sualları kənarlaşdırmaq və verməmək vacibdir. Ləənnə səhabətə radiyallahu anhum idə əmərəhumun nəbiyyü sallallahu aleyhi və səlləm. Çünki sahabələr, Allah onlardan razı olsun, Allah Rasulu onlara bir şeyi əmr etdikdə, ləm yəkunu yəquluna ya Rasulallah, həlil əmru lil vücub, əv il əmru lil istihbəb, əv qeyri dəlik. Belə deməzdilər, ya Rasulallah, bu əmr vacibdir, yoxsa yaxşı əməl kimidir, yoxsa başqa bir şeydir. Bəlkənu yəmtəthiluna və yusaddiqun biduni ən yəsəlu. Əksinə, onlar heç bir sual vermədən bu əmri yerinə yetirib onu təsdiqləyirdilər. Nəqulu lə təsəl və aleykə bil imtithəl. Biz də deyirik ki, sual vermə, sənə vacib olan yerinə yetirməkdir. Əntə təşhədu ənə Muhammədən Rasulullah, fəfəal mə əmərəkə bihi. Sən Muhammədin Allahın elçisi olmasına şahidlik gətirmirsən. Elə isə sənə nəyi əmr edibsə, buna əməl et. Və fi həaləti mə idə vəqə əl-insənu fi məsələtin və xaləfə əl-əmrə, fəhünə ləhul haqqu ən yəsələ. Həl huvə lil-vücubi əv li-ğeyri-l-vücub. Amma o halda ki, insan verilən əmrə müxalif bir hala vəziyyətə düşərsə, bu halda fəhünə ləhul haqqu ən yəsəl. Belə olan halda, yəni onun soruşma haqqı var. Həl huvə lil-vücubi əv li-ğeyri-l-vücub. Bu əmr vacib idi, yoxsa vacib deyildi. لأنه إذا كان للوجوب وجب عليه أن يتوب منه لأنه خالف. Çünki əgər bu məsələ əmr idi, vacib idisə, belə olan halda vacibə müxalif olan şəxs etdiyi əməlindən tövbə etməlidir. وإذا كان لغير الوجوب فأمره سهل. Amma vacib olmayan bir şeyə müxalif olan şəxs isə onun işi daha yüngüldür. الثالث أن يجتنب ما نهى رسول الله صلى الله عليه وسلم عنه بدون تردد. Üçüncü, Allah Resulü'nün sallallahu aleyhi ve sellemin qadağan etdiyi bir əməli heç bir tərəddüd etmədən ondan uzaq olsun. لا يقول هذا ليس في القرآن فيهلك. İnsan belə deməməlidir. Bu Quranda yoxdur. Əgər belə deyərsə həlak olar. لأننا نقول çünki biz belə deyirik. Mə cəə fissünnəti fəqəd əmərəl Qur'anu bittibəihi. Sünnədə varid olanları Qur'an ona tabi olmağı buyurub, əmr edib. Və ləqəd həzzərən nəbiyyü sallallahu aleyhi və səlləmə min həzə və əmsəlihi ləzi yəqulu həzə leysə fil Qur'ani. Allah Resulü sallallahu aleyhi və səlləmdə bu əmr Qur'anda yoxdur demək kimi bu və buna bənzər əməllərdən insanları çəkindirib. Fəqalə və belə demişdir. Lə əlfəyənnə hədəkum alə ərikətihi. Ey cəlisən mütəbəxtirən, mütəazimən, yətihil əmru min indi, fəyəqulu mə ədri, mə kənə fi kitəbilləhi ittəbə'nəhu. Əsla sizdən birinizi əmr etdiyim və ya qadağan etdiyim bir məsələ özünə çatınca oturacağına söykənmiş halda bilmirik. Biz Allahın kitabında nə tapsaq, ona da tabi oluruq, deyən görməyim.
Ey ve mâ lem yekun lâ nettebi'uhu. Yəni orada olmayan, Quranda olmayan şeylərə tabi olmayacağıq. Yəni belə deməsin. Ma annana naqulu, biz bununla yanaşı belə deyirik. Kullu ma ca'a an Rasulillahi sallallahu aleyhi ve sellem faqad ca'a fil Quran. Allah Rasulundan sallallahu aleyhi ve sellemdən gələn hər bir şey Quranda gəlmişdir. Li'anna Allah Teala qal, çünki Allahu Teala buyurub ki, vettabi'uhu. Allah Rasuluna tabiçilik məsələsində Allah Teala buyurub ki, ona tabi olun. Araf surəsi 158-ci ayədə. Və huwa amun fi kulli ma qal. Və bu söz də, ona tabi olun sözü də ümumi mənadadır. Onun hər bir sözünü əhatə edir. Ər-rabi, 4-cü, əllə yuqaddima qawla ahadin min al-bashari ala qawli an-nabiy sallallahu alayhi wa sallam. Kimliyindən asılı olmayaraq heç kimin sözünü Allah Rasulunun sözündən önə çıxartmasın. Wa ala hadha la yajuzu an tuqaddima qawla fulanin al-imam min a'immatil muslimin ala qawli ar-rasul sallallahu alayhi wa sallam. Li'annaka anta wal-imam yalzamukuma ittiba'u ar-rasul sallallahu alayhi wa sallam. Və buna əsasən də və alə hədə, yəni buna əsasən də deyirik ki, heç kimə icazəli deyil ki, filankəsin sözünü, yəni o filankəs əl-imam min əymətül müslimin, müsəlmanların dahi alimlərindən, imamlarından biri olsa da belə, Allah Rasulunun, alə qovlir Rasulü sallallahu aleyhi və səlləm, o Allah Rasulunun sözündən önünə çıxartmamalıdır. Yəni Allah Rasulunun sözünü qoyub, onun sözünü götürməməlidir. لِأَنَّكَ أَنْتَ وَالْإِمَامُ Çünki sənə də, imama da يَلْزَمُكُمَا اِتِّبَعُ الرَّسُولِ صَلَى اللّٰهُ عَلَيْهُ وَسَلَمْ Hər ikinizə Allah Rasuluna tabi olmaq vacibdir. وَمَا أَعْظَمُ قَوْلُ مَنْ اِذَا حَاجَجْتَهُ وَقُلْتَ قَالَ رَسُولُ اللّٰهِ صَلَى اللّٰهُ عَلَيْهُ وَسَلَمْ قَالَ لَكِنَّ الْإِمَامُ فُلَانْ قَالَ كَذَا وَكَذَا Yəni bir insanla mübahisə edərkən və sənin ona bunu Allah Rasulu belə söyləyib dedikdə, bunun qarşısında sənə lakin filan imam belə deyib deməsi necə də əzəmətli, necə də pis bir sözdür, dəhşətli bir sözdür. Fəhəzihi azimətun ciddən. Bu çox təhlükəli, çox həddən artıq təhlükəli bir məsələdir. İzlə yəhillü li əhədin ən yu'aridə qovlən nəbiyyə sallallahu aleyhi və səlləm bi qovli əhədin minəl məxluqin, kəinən mən kən. Belə ki, heç kimə Allah Rasulunun sallallahu aleyhi ve sellemin sözünə kimliyindən asılı olmayaraq hər hansı bir şəxsin sözü ilə etiraz etməsinin halal deyildir. Hətta innehu zukira an Abdullah ibn Abbas radiyallahu anhuma ennehu qal. Bu mövzuda, bu haqda Abdullah ibn Abbas radiyallahu anhumadan belə söyləməsi nəql edilir. Yuşiku en tenzila aleykum hicaratun minəssəmə. Əqulu, qala Rasulullah və təquluna qala Əbu Bəkr və Umar. Göydən üstünüzə daş yağmasından qorxuram. Deyirəm, Allah Rasulu belə dedi, siz də mənə Əbu Bəkr və Umar belə dedi deyirsiniz. Və mən imamu həzər rəculil mücadili bin nisbəti ilə Əbi Bəkrin və Umara radiyallahu anhümə. Yəni, həmin o mücadilə edən, yəni mübahisə edən şəxsin imamı Əbu Bəkrlə Umarə nisbətdə kimdir ki? الخامس بشنجي ألا يبتدع في دين الله ما لم يأتي به الرسول صلى الله عليه وسلم الله رسولunun صلى الله عليه وسلم getirmediği bir şeyi Allah Teala'nın dinine getirip bidət etməsin. Savan aqidatan aw qawlan aw fi'lan. Bu fərq etməz. Əqidə məsələsi mövzusu olsun və hər hansı bir söz olsun və yaxud da hər hansı bir əməl feil olsun. وعلى هذا فجميع المبتدعين لم يحققوا شهادة أن محمد رسول الله. Buna əsasən bütün bidət cəmaatları və ya bütün bidətçilər Məhəmməd Allahın elçisidir şəhadətini həqiqi şəkildə həyata keçirməmişdilər. لأنهم زادوا في شرعه ما ليس منه. Çünki onlar şəriətdə olmayan bir şeyləri ora artırmışlar. ولم يتأدبوا مع الرسول صلى الله عليه وسلم. Və Allah Rasulu, bununla da Allah Rasuluna qarşı ədəbsizlik etmiş olublar. Əs-sədis, 6-cı, Əllə yəbtədiə fi haqqihi mə leysə minhu. Və alə hədə fəlləzine yəbtədiunə l-ihtifəl bil-məvlidin nəbəvi
naqisuna fi təhqiqi şəhadəti ənnə Muhammədən Rasulullah. Onun haqlarından olmayan bir şeyi yenilik olaraq gətirmək olmaz. Və buna və alə hədə, buna əsasən də fəlləzine yəbtədiuna əl-ihtifəl bil-məvlid-i nəvəvi, o şəxslər ki, Allah Rasulunun mövludunu bayram olaraq keçirirlər, naqisuna fi təhqiqi şəhadəti ənnə Muhammədən Rasulullah. Məhəmmədin Allahın elçisi olması şəhadətində, şəhadətini həyata keçirməkdə nöqsana yol veriblər. Lənnə təhqiqəhə yəstəlzimu əllə təzidə fi şəriətihi mələysə minhu. Çünki bu şəhadətin, bu şahidliyin həqiqi şəkildə həyata keçirilməsi tələb edir ki, onun şəriətindən olmayan bir şeyləri ona əlavə etməyəsən. İmam Nəvavinin topladığı 40 hədis kitabının şərhini oxumağa davam edirik. Şərh edən Şeyx Alim Muhammed İbn Salih Əl-Üseymin rahimahullahdır. Hər bir xeyirlərə müvəffəq eləyən Allah təaladır. Səhifə 35-dən axırıncı abzasdan davam edirik. Əs-səbi' ən tə'təqidə bi ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə leysə ləhu şeyun minər rububiyyə. Ən tə'təqidə, etiqad edəsən ki, Allah Rasulunun rububiyyətdə heç bir haqqı yoxdur. Ey ənnəhu lə yud'a, yəni ondan nəsə istənilməz. Və lə yüstəğəthu bihi, ondan kömək dilənməz, ondan yardım dilənməz. İllə fi həyətihi, yalnız onun öz sağlığında olan hal istisnadır. Və fi mə yəqdiru aleyhi, və onun bacardığı şeylərdən istənmək olar. Fəhüvə abdullahi və rasuluhu. Çünki o Allahın qulu və elçisidir. Qul la əmliku li nəfsi nəf'an və la darran illə mə şə Allah. De, mən Allahın istədiyindən başqa özümə nə bir fayda, nə də bir zərər yetirməyə qadirəm. Və bihəzə nə'rifu dalalə mən yəd'una Rasulallahı sallallahu aleyhi və səlləm. Və beləliklə, biz buna əsasən də Allah Rasuluna sallallahu aleyhi və səlləmə dua edənlərə, yəni ondan kömək diləyənlərin zəlalətə uğramasını bilmiş oluruq. Və annəhum dalluna fi dinihim, və belələrinin öz dinlərində zəlalətə uğradıqlarını öyrənmiş oluruq. Sufəhə fi uqulihim, ağıl cəhətdən də səfih olmalarını bilmiş oluruq. İz innən nəbiyyə sallallahu aleyhi və səlləmə lə yəmliku li nəfsihi nəf'an və lə darran fəkeyfə yəmliku li qeyrihi. Belə ki, Allah Rasulü sallallahu aleyhi ve sellem heç öz nəfsinə nə bir fayda, nə də bir zərər verə bilir, verə bilmirsə, bəs başqalarına necə? Və lihəzə əmərəhullahu ən yəqul. Elə buna görə də Allahu Teala ona belə deməsini əmr etmişdi. Qul inni lə əmliku ləkum darran və lə rəşədə. Qul inni lən yücirani minallahi əhədun və lən əcidə min dunihi mültəhədə. De, mən sizə nə bir zərər, nə də bir xeyir verməyə qadir deyiləm. De, məni Allahdan heç kəs xilas edə bilməz və mən ondan başqa bir sığınacaq tapa bilmərəm. Ey ənəhu huvə aleyhissalatu vəssəlam, ləv aradallahu bihi mə yurid, məssata'a əhədun minən nəsi ən yəmnə'a iradətallahi fih. Hətta Allah Rasuluna sallallahu aleyhi və səlləmə, əgər Allah Teala nəsə bir şey etmək istəsə, insanlardan heç kimsə Allah Təalanın iradəsinə, ona etmək istədiyinə mane ola bilməz. İzə kənə kəzəlikə fəm minəd dalalil beyni ən yəstəğithə əhədun bi Rasulillahi sallallahu aleyhi və səlləm. Yəni, belə olduğu halda açıq-aşkar zəlalətdəndir ki, hər hansı bir şəxs Allah Rasuluna istiğasə etsin, yəni ondan yardım diləsin. Bəl hədə minə şirk, yəni bu hətta şirkdir. Fələv cəə insanun məhmumun məğmum ilə qabrin nəbiyyə sallallahu aleyhi və səlləm. Yəni, hər hansı bir şəxs Allah Rasulunun sallallahu aleyhi və səlləmin qəbrinə fikirli, kədərli halda gələrsə və qalə və deyərsə ki, Ya Rasulallah, ey Allahın elçisi, əqithni, mənə kömək ol, mənə yardım et. Fə inni məhmumun məğmum, mən kədərli və fikirliyəm. Fə yəkunu hədə müşrikən şirkən əkbar. Belə bir şəxs böyük şirk etmiş müşrik hesab olunur. Lənnəhu da'a Rasulullah sallallahu aleyhi və səlləm və da'vatul meyyiti ən yughithəkə əv yu'inəkə şirkun. Çünki o, Allah Rasulundan kömək dilədi və vəfat etmiş hər hansı bir şəxsdən
kömək diləmək ki, ona yardım etsin, ona sıxıntıdan uzaqlaşdırsın, bu şirkdir. Li'ennahu ghayru qadir. Çünki belə birisi vəfat etmiş şəxs, li'ennahu, yəni ki, li'ennal meyyitə. Ghayru qadir, qüdrət sahibi deyil, yəni güc sahibi deyil, bu işi görə bilməz. فهو جسد وإن كانت الروح قد تتصل بالجسد في القبر لكن هو جسد. Yəni vəfat etmiş şəxs cəsəddir. Yəni qəbirdə olarkən ona bəzi hallarda yəni ruh həmin cəsədlə təmasda olsa da, yəni həmin cəsədlə əlaqədə olsa da belə yenə də həmin qəbirdə olan vəfat etmiş şəxs artıq cəsəd hesab olunur. وهذا لا ينافي أن يكون حيا في قبره حياة برزخية لا تشبه حياة الدنيا. Və bu söylədiklərimiz də dünya həyatına bənzəməyən formada insanın qəbirdə bərzəx həyatında həyat sürməsi ilə heç bir ziddiyyət təşkil etmir. Əs-səmin ihtiramu əqvalihi. 8-ci məsələ Allah Rasulunun sallallahu aleyhi və səlləmin sözlərinə ehtiram etmək. Bimə'nə ən yəhtərimə əqvalən nəbi sallallahu aleyhi və səlləm فلا تضع احاديثه عليه الصلاه والسلام في اماكن غير لائقه. Sözlərini ona layiq olmayan yerlərə qoymayasan. لان هذا نوع من الامتحان. Çünki bu da bir növ alçaltmaqdır. Yəni Allah Rasulunun sallallahu aleyhi ve sellem sözünü alçaltmaqdır, aşağılamaqdır. ومن ذلك buna misal olaraq ان لا ترفع صوتك عند قبره. Buna misal olaraq Allah Rasulunun sallallahu aleyhi ve sellemin qəbrinin yanında səsini ucaltmayasan. وقد سمع أمير المؤمنين عمر بن الخطاب رضي الله عنه رجلين قدما من الطائف فجعلا يرفعان أصواتهما في مسجد النبي صلى الله عليه وسلم فقال Bir gün müminlərin əmiri Ömər ibn Xattab radiyallahu anhu Taifdən gələn iki kişinin Peyğəmbər məscidində uca səslə danışdıqlarını, səslərini ucaltdıqlarını eşidir. Fəqalə və onlara belə deyir. لولا أنكما من أهل الطائف لأوجعتكما ضربا. Siz Taifli olmasaydınız sizi ağrılı şəkildə döyərdim. لأن الله تعالى يقول. Çünki Allah Teala buyurur. يا أيها الذين آمنوا أي إيمان gətirənlər لا ترفعوا أصواتكم فوق صوت النبي. Səsinizi Allah Rasulunun səsindən yüksəyə qaldırmayın. ولا تجهروا له بالقول كجهر بعضكم لبعض. أن تحبط أعمالكم وأنتم لا تشعرون. Və bir-birinizə müraciət etdiyiniz kimi ona da uca səslə müraciət etməyin. Yoxsa özünüz də hiss etmədən əməlləriniz batil olar. ولما نزلت هذه الآية. Bu ayə nazil olarkən كان رجل من الصحابة يقال له ثابت ابن قيس رضي الله عنه. Sahabələrin içində Thabit ibn Qays adında bir kəs var idi, bir şəxs var idi, bir kişi var idi. Və o mimmən yaxtubu beynə yedin nəbi sallallahu aleyhi ve sellem. O Allah Rasulunun sallallahu aleyhi ve sellemin qarşısında xütbə verənlərdən idi. Və kənə cəhuriyyus səud. Və o uca səsli birisi idi. Fələmmə nəzələt həzihil əyə. Bu ayə nazil olanda bəqiyə fi beytihi yəbki leylən və nəhəran radiyallahu anhu. Günlərlə gecə gündüz evində oturub ağlayırdı. Allah ondan razı olsun. Həuləi ləzinə yə'ləmunə qadran Quran-ı-Kerim. Qur'an-ı Kerim'in qədrini o kişilər bilirdi. Onlar bilirdilər. فَفَقَدَهُ النَّبِيُّ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ Və Allah Resulü sallallahu aleyhi ve sellem onun haqqında, yani onu görmədiyindən onun haqqında soruşdu. لِيَنَّ مِنْ عَدَةِ الرَّسُولِ صَلَى اللّٰهُ عَلَيْهِ وَسَلَّمُ اَنْ يَتَفَقَّدَ أَصْحَابَهُمْ Çünki Allah Resulünün adətindən idi ki, əshabələri haqqında maraqlanardı. Onların harada olması haqqında maraqlanardı. وهذا من حسن رعايته صلى الله عليه وسلم. Bu da onun Allah Resulunun sallallahu aleyhi ve sellemin gözəl əxlaqından idi. Onun fəsələ anhu və ona görə də onun haqqında Thabit ibn Qays haqqında soruşdu. Fəqalu və ona dedi Allah Resuluna xəbər verdilər ki: "Ya Resulullah, innar racula mundu anzala Allahu taala hadhihi al-aya wa huwa fi beytihi yabki leylan wa nahara." Ey Allahın Resulü, bu kişi Allahu Teala bu ayəni nazil edən gündən evində oturub gecə gündüz ağlayır. Fəqala sallallahu aleyhi ve sellem, Allah Resulü sallallahu aleyhi ve sellem belə buyurdu. İzhəb
fəd'uhu li, get onu mənim yanıma çağır. Fəətən nəbiyyə sallallahu aleyhi və səlləmə fəqalə ləhu. Allah Rasulunun yanına gələndə ondan soruşdu ki, ona belə dedi. Mə yubkikə yə Səbit, sənə ağladan nədir, Səbit? Fəqalə ənə sayyitun və ətəxavvafən təkuna hədihil əyə nəzələt fiyyə. Mən uca səsli birisiyəm və qorxuram ki, bu ayə mənim haqqımda nazil olub. Ləyənnə Allahə Teala yəqul ən təhbata amalukum və əntum la təşurun. Çünki Allahu Teala buyurur ki, özünüz də hiss etmədən əməlləriniz batıl olar. Fəqalə ləhur Rasulü sallallahu aleyhi və səlləm, Allah Rasulü sallallahu aleyhi və səlləm ona belə buyurdu. Əmə tarda ən təişə həmidən və tuqtələ şəhidən və tədxuləl cənnə. Məgər sən tərifə layiq şəkildə yaşamağı, şəhid olaraq öldürülməyi və cənnətə girməyi istəməzmisən? İstəmirsənmi? Allahu Əkbər. Kullu mən xafə minallahi əmin. Allahu Əkbər kəlməsi burada, yəni bu sözün necə əzəmətli olmasını bildirmək üçündür. Allahu Əkbər. Kullu mən xafə minallahi əmin. Allahu Teala'dan qorxan hər bir şəxs əmin-amanlıqda olar. Fəhüvə bəqiyə fi beytihi xaifə minallahi azza və cəllə. Və ləkin əmmənəhu Allah. Yəni, həmin şəxs Səbit, radiyallahu anhu, Allah azza və cəllədən qorxaraq evində oturub. Lakin Allah Teala onu əmin-amanlığa çıxardır. Və lihəzə yəcibə aleynə vücubən ən nəşhədə ənə Səbit əbn Qeysin radiyallahu anhu min əhlil cənnə. Və belə olduqda bizə vacibdir ki, biz Səbit ibn Qeys, Allah ondan razı olsun, Səbit ibn Qeysin cənnət əhlindən olmasına şahidlik edək. Ləənnə nəbiyyə sallallahu aleyhi və səlləmə əxbərə bihədə. Çünki Allah Rasulü sallallahu aleyhi və səlləm bu haqda xəbər vermişdir. Fəbəqiyər rəculu həmidən fi həyatihi. Bu kişi, yəni tərifə layiq həyat sürdü və şarakal muslimin fi qitali Müseyləmətəl Kəzzəb və müsəlmanlarla birgə Müseyləmətəl Kəzzəblə döyüşlərdə iştirak elədi. Və qazvat Müseyləmətəl Kəzzəb ma'rufatun və məşhurətun fi tarix. Yəni Müseyləmə ilə olan döyüş tarixdə məlum və məşhur döyüşdür. Və qutilə radiyallahu anhu şəhidən və o şəhid olaraq vəfat elədi, öldürüldü. Allah ondan razı olsun. Və yədxulul cənnətə və cənnətə daxil olar. Allahumma cəalnə min əhlil cənnəti ya Rabbil aləmin. Allahım bizi də cənnət əhlindən et, ey aləmlərin Rəbbi. Vəqa'a fi qıssatihi radiyallahu anhu aydan məsələtun qaribə. Səbit radiyallahu anhunun hekayəsində, hadisəsində başqa bir qəribə hal baş vermişdi. Marra bihi əhədül cunud və huvə meyyitun. Və alə Səbitin radiyallahu anhu dir'un cəyyid. Döyüşçülərdən biri Səbit radiyallahu anhu vəfat etdikdən sonra onun yanından keçir və görür ki, Səbitin üzərində yaxşı zireh var. Fəəxəzəl cündiyyü dir'a minhu. Həmin döyüşçü zirehi ondan götürür. Fəmə zəhəbə bihi ilə rahlihi. Və onu özünün qaldığı yerə aparır. Və cəalə aleyhi burmətən. Əl-burmətü qidrun minəl xaz. Və onun üzərinə saxçıdan bir qazan qoyur. Əl-burmətü qidrun minəl xaz. Burmanın izahıdır bu. Və filleyli ra'a əhdü ashabi Səbitin, Səbitən radiyallahu anhu fil mənəm. Və gecə Səbitin dostlarından biri Səbiti yuxuda görür. Və axbarahul xabara. Və ona baş vermiş hadisə barəsində xəbər verir. Və qalə ləhu və ona belə dedi, marra bi raculun minəl cund. Döyüşçülərdən bir kişi mənim yanından keçərkən və axadə dir'i mənim zirehimi götürdü və vada'ahu təhtə burmatin və onu saxsı qazanın altına qoydu. Fi tarafil əskər. Əskərlərin toplaşdığı yerin bir kənarında qalır. Və həvləhu farasun təstən. Ey rafiatun ihdə qavaiməhə. Və onun ətrafında da və həvləhu farasun təstən. Onun ətrafında da atlar var. Bir ayağını qaldırmış atlar. Fələmmə asbaha rəculul ləzi rəa hədihir rüyə əxbərə bihəl qaidə. Xalid ibnəl Vəlid radiyallahu anhum. Bu yuxunu görən kişi səhər durub ordunun böyüyünə Xalid ibnəl Vəlidə bu xəbəri verir. Bu yuxunu Xalid ibnəl Vəlidə danışır. Allah ondan razı olsun. Fə arsələhu iləl məkən. Xalid də dərhal həmin yerə, yuxuda görülən yerə adam göndərir. Və ləmmə arsələhu iləl məkən vəcədəl əmrə kəmə qalə Səbitun fə subhanallah ləzim. Və həmin şəxs deyilən yerə gedəndə görür ki, hal Səbitin yuxuda dediyi kimidir. Fə subhanallah ləzim.
Əzəmətli olan Allah bütün nöqsanlardan uzaqdır. Yəni bu söz təəccüb mənasında deyilir. Məlləzi ələmə səbitən və huvə meyyitun. Yəni sabit artıq vəfat edəndən sonra. Yəni bu haqda ona kim xəbər verdi? Ləkinnə rüya salihətə cüz'un min sittətin və arbaynə cüz'ün minən nübüvvə. Salih yuxu nübüvvətin 46-da bir hissəsidir. Fə əxədəd dir'a. Sonra həmin şəxs zirehi götürür. Kəmə ənnə səbitən radiyallahu anhu əvsa bi vasiyyətin bədə mutihi. Həmçinin Sabit radiyallahu anhu vəfatından sonra bir vəsiyyət edir. Və ubliğat Əbə Bəkrin radiyallahu anhu fənəfədəl vəsiyyətə. Və bu vəsiyyət Əbu Bəkr radiyallahu anhuya xəbər verildikdə və ona çatdırıldıqda bu vəsiyyəti yerinə yetirir. Qalu və belə deyirdilər ki, Və la yücədu əhədun nüffidət vəsiyyətuhu ləti əvsa bihə bədə mutihi illə Sabit ibn Qeys radiyallahu anhu. Ona görə belə deyirlər ki, Sabit ibn Qeysdən radiyallahu anhudan başqa vəfatından sonra etdiyi vəsiyyəti yerinə yetirilən heç bir kəs yoxdur. Lakin yüşkilu alə hədə keyfə nətəbiru rüya fi tənfidil vəsiyyə. Amma yəni burada bir sual ortaya çıxır ki, vəsiyyətin yerinə yetirilməsində yuxunu necə mütəbər saya bilərik? Bu necə ola bilər ki? والجواب انه اذا دلت القرائن على صدق الرؤيا نفذت الوصيه ولا حرج. Bunun cavabı belədir ki, əgər dəlillər əsaslar yuxunun doğru olmasına dəlalət edərsə, bu vəsiyyət yerinə yetirilər və burada heç bir problem yoxdur. ولقد حدثني رجل اثق به يقول. Mənim etibar etdiyim bir kişi mənə belə bir hadisə danışıb ki, انه مات ابوه. Onun atası vəfat etmişdi. وكان قد استأجر البيت الذي تركه بعد موته لمدة كذا سنة. Vəfatından öncə qaldıqları evi bir neçə illik icarəyə götürmüşdü. فلما مات atası vəfat edərkən أتى أهل البيت الذين يملكون رقبة البيت. Yəni evin sahibləri gəlirlər və varislərə və qalu للورثة varislərə belə dedilər. اخرجوا عن البيت. Bu evdən çıxın. البيت بيتنا. Bu ev bizim evimizdir. فقالوا لن نخرج. Varislər də dedilər ki, biz çıxmayacağıq. بين مورثنا وبينكم عقد لم ينتهي بعد. بين مورثنا yəni bizim atamızla və بينكم sizin aranızda عقد müqavilə var, لم ينتهي بعد. Hələ müddəti bitməmişdir. فقالوا və onlar da belə dedilər ki, ev sahibləri. بل انتهى العقد. Yox. Müqavilə bitmişdir. ففزع الورثه من هذه الدعوه وضاقت بهم الارض. Bu haldan, bu hadisədən varislər çox narahat oldular. Bu iddiadan çox narahat oldular və yer onlara dar gəldi. Yaqulu bu hekayəni danışan insan deyir ki, فلما كان ذات ليلة رأيت في المنام أن أبي أطل علينا من فرجة المجلس وقال لهم. Bir gecə mən yuxuda atamı gördüm. O qonaq otağının bir kənarından bizə tərəf boylanıb belə dedi. El-aqdu fi awwal safhatin min ed-daftar, lakinnahu lasiqun fi jildati ed-daftar. Müqavilə dəftərin birinci səhifəsindədir, lakin o dəftərin üzünə yapışıb, yapışmış haldadır. Falamma asbaha wa fataha awwal safhatin wajada el-aqd. Yuxunu görən adam səhər durub həmin birinci səhifəni açanda müqaviləni gördüm. Subhanallah. Allah necə də nöqsansızdır. Fallahu Taala qad yuxbiru ba'dal mauta bi ba'd ma yahsulu ala ahlihi. Allah Taala bəzi vəfat etmiş şəxslərə, yəni onun ailəsinə üz vermiş bəzi şeylər haqqında, bəzi xəbərləri ona xəbər verir. Bəzi hadisələri ona xəbər verir. Lakin hadihi masail leysat li kulli ahad. Lakin bu hamının başına gələn bir şeylər deyil. Va tuqima as-salah. Namaz qılasan. Ey tətiyə biyə qavimətən. Yəni onu tam şəkildə yerinə yetirəsən. Və lə təkunu qavimətən illə bi fi'li şurutihə və arkanihə və vacibətihə. Və vacibətihə. Və həzə lə buddə minhə. Və bi mükəmmilətihə təkunu əkməl. Və lə təkunu qavimətən. O tam doğru şəkildə olmaz. İllə yalnız bi fi'li şurutihə. Şərtlərini yerinə yetirməklə və arkanihə rükunlarını yerinə yetirməklə və vacibətihə və vaciblərini yerinə yetirməklə. Və hədə lə buddə minhu. Və bu da olması labüd olan bir şeydir.
yəni namazın tam doğru şəkildə iqamə etməyin üçün onun şərtlərini, ərkanlarını, vaciblərini yerinə yetirmən labüddür. Mütləq bunları etmən lazımdır. Və bi mükəmmilətihə və onu kamilləşdirən əməllər də yerinə yetirmənlə təkunu əkməl. Daha kamil formada olur namaz. Və lə həcətə li şərhi həzihi ləənəhə mərufətun fi kutubul fiqh. Yəni bu məsələləri də, yəni bu namazla əlaqəli rükunlar, şərtləri, bu şeyləri şərh eləməyə deyil, ehtiyac yoxdur. Çünki bunlar fiqh kitablarında məlum olan məsələlərdir. Və qoluhu əs-salata. Burada əs-salata deyərkən, yəşməli kulla sala. Bütün namazları əhatə edir. Əl-fəridata və nafilə. Həm fərz, həm də nafilə namazlarını. Və həl tədxulu salatul cənəzəti əvlə. Buraya cənazə namazı da daxildir, yoxsa yox. Yəhtəmilu hədə və hədə. Yəni, hər iki ehtimal var. İzə nazarna ilə umumin lafzı qulna. Əgər biz hədistə qeyd olunan sözün, kəlmənin ümumiliyini götürsək, belə deyərik. İnnəhə daxilətun liənnəhə sala. Yəni, cənazə namazı da bura daxildir, çünki o da namazdır. Kəmə qal Allahu Azzə və Cəllə. Necə ki, bunu İzzət və Cəlal sahibə olan Allah demişdir. وَلَا تُصَلِّ عَلَى أَحَدٍ مِّنْهُمْ مَاتَ أَبَدًا Onlar vəfat edərkən onlardan heç birinə namaz qılma. وَإِنْ نَظَرْنَا إِلَى أَنَّ صَلَاةَ الْجَنَازَةِ صَلَاةٌ طَارِئَةٌ حَادِثَ يُقْصَدُ بِهَا الشَّفَاعَةُ لِلْمَيِّتِ قُلْنَا Amma biz cənazə namazına məqsədi vəfat etmiş şəxs şəfaət olan bir namaz kimi baxsaq, deyərik ki, لَا تَدْخُلُوا فِي هَذَا الْحَدِيثِ Cənazə namazı bu hədisə daxil deyil. Lakin tədxulu fi umumil əmri bil ihsan. Amma cənazə namazı yaxşı əməlləri əmr edən ümumi mənaya daxil olur. Və tu'tiyəz zəkə, zəkət vermək. Tu'ti bi mənə tu'ti. Tu'ti sözü tu'ti mənası da gəlir. Vermək mənasında. Və zəkətu, zəkət da, hiyə əl-məlul vacibu filanvali zəkəviyyə. Burada diqqət edin, vavdan sonraki əlif düşüb. Çapda. Əl-məlul vacibudur. Əl-məlul vacibu fil-əmvali zəkəviyyə fəyu'tihil insanu müstəhiqqəhu təabbudən lilləhi əzzə və cəllə və rəcəən lithəvabihi. Allah əzzə və cəlləyə ibadət və onun mükafatını qazanmaq ümidi ilə insanın zəkət mallarına haqqı olanlara maldan verməsidir. Zəkət mallarından verilən vacib maldır. Misal zəlikə, buna misal olaraq, əd-dərahim və dənanir fihimə zəkə, dirhəm və dinarlarda zəkət var. Və hiyə rubu'l uşur, o da onda birin dörddə biri qədərdir, yəni 2,5%. Ey təxudu rubu'l uşri və huvə vahidun min arba'in və tu'tihil müstəhiq. Yəni, onda birin dörddə birini və huvə vahidun min arba'in, yəni 40-dan bir hissəsini. Götürüb ona layiq olan şəxsə, tu'tihi, tu'til mələ, yəni əl-müstəhiqqə, ona layiqli olan şəxsə verməyindir. Və qəd bəyyən Allahu Azzə və Cəllə əhləz-zəkəti fi surəti təvbə, ənəhum thəmaniyyətu asnafin. Allah Azzə və Cəllə zəkət verilən insanların kimliyini tövbə surəsində açıqlamışdır. Və onlar 8 sinif, 8 qrup insanlardır. Fəqalə Azza və Cəllə, oca Allah belə buyurmuşdur. İnnəmə s-sadəqatu lil-fuqarai vəl-məsəkini vəl-amilinə aleyhə vəl-müəlləfəti qulubuhum və fir-riqabi vəl-ğariminə və fir-səbilillah və bin-səbil fərilətən min Allah. Tövbə Sürəsi 60. ayə. Sədəqələr, zəkatlar Allah tərəfindən bir fərz olaraq yalnız fəqirlərə, miskinlərə, zəkatı yığıb paylayanlara, qəribləri İslam dininə isinişdiriləcək kimsələrə, kölələrin azad olunmasına, borclulara, Allah yolunda cihad edənlərə və pulu qurtarıb yolda qalan müsafirlərə məxsusdur. Fərilatən min Allah. Bu, Allah tərəfindən fərz edilmiş bir əməldir. Ey, faradaha Allahu aleynə ən nu'tiyəhə həulə və lə nu'ti qeyrəhum. Yəni, Allah-u Teala bunu bizə fərz edib ki,
نعطيها يعني نعطي الزكاة o zekatı yalnız onlara verək və la nu'ti ghayrahum və onlardan başqasına vermək. Vallahu alimun hakim. Allah Taala hər şeyi bilən və hikmət sahibidir. Və tafasilu zalika mazkuratun fi kutubil fiqh. Bütün bu məsələlər haqqında olan təfsilat da fiqh kitablarında qeyd olunub. Və la hajata ila tafsilihi huna. Və burada bizim bunu təfsilatlı şəkildə izah etməyimizə ehtiyac yoxdur. Və tasum Ramazan. Ramazan orucu tutasan. Bi entumsika anil mufattirat. Orucu pozan əməllərdən çəkinəsən, orucu pozan əməlləri etməyəsən. Min tulu'il fəcri səni. İkinci fəcrin doğuşundan ilə qurubi şəmsi. Günəş batana qədər. Taabbudan lillə. Allah-u Teala'ya ibadət məqsədiyinə. Allah-u Teala'ya ibadət məqsədi ilə ikinci fəcrin doğuşundan gün batana qədər orucu pozan əməllərdən uzaq durmam. Orucu pozan əməlləri etməmənə siyam deyilir, yəni oruç tutmaq deyilir. Vəl-müfattiratu aydan marufatun la həcətə ilə zikrihə. Yəni orucu pozan əməllər də eyni ilə məlumdur, onu da burada qeyd eləməyə ehtiyac yoxdur. Vələkin nünəbbihü alə şeyin mühimmin fiyhə. Lakin burada çox mühüm bir məsələni qeyd etmək istəyirəm. Ənəl-müfattirati لا تفطر الصائم الا بثلاثه شروط. Orucu pozan əməllər oruclu şəxsi yalnız bu 3 şərtlə orucunu pozmuş olur. Ən yekuna alimen birinci, yəni bu əməllər edərkən həmin əməlin orucu pozmasını bilməsi, ən yekuna zakiran və bunu həmin əməli edərkən xatırlaması ki, yəni bu əməl orucu pozur və ən yekuna muridan və həmçinin onu istəyərək edəsin. فَضِدُّ الْعَالِمِ الْجَاهِلِ Burada qeyd olunan bilərəkdənin əksi cahil olmaqdır. فَلَوْ أَكَلَ الصَّائِمُ يَظُنُّ اللَّيْلَ بَاقٍ Əgər oruç tutan şəxs gecə olduğunu düşünərək yeyərsə ثُمَّ تَبَيَّنَ أَنَّهُ قَدْ طَلَعَ الصُّبْحُ وَهُوَ يَأْكُلُ Və bu yeyən halda ikən, yeyərkən, sonradan ona aydın oldu ki, sübh artıq doğub, sübh namazı daxil olub, sübhü vaxtıdır. فَحُكْمُ الصَّوْمِ أَنَّهُ صَحِيحٌ Belə orucun hökmü odur ki, bu oruc doğrudur. وَلَوْ أَكَلَ يَظُنُّ غُرُوبَ الشَّمْسِ ثُمَّ تَبَيَّنَ أَنَّهَا لَمْ تَغْرُبْ فَالصَّوْمُ صَحِيحٌ Həmçinin, əgər günəşin batmasını zənn edərək yeyərsə, sonradan aydın olarsa ki, günəş sən demə hələ batmayıb, onun belə şəxsin orucu da səhihdir, doğrudur. Və dəlil üzərək ki, bunun dəlili Mə rəvahul Buxari və an Əsmə binti Əbi Bəkr radiyallahu anhuma. İmam Buxarinin Əbu Bəkrın qızı Əsmadan rəvayət elədiyi hədisdir. Allah onların hər ikisindən razı olsun. Qalət Əsmə radiyallahu anhuma belə demişdir. Aftarna fi yawmi ghaymin ala ahdi an-nabi sallallahu alayhi wa sallam. Biz Allah Rasulunun dövründə bulutlu havada orucumuzu açdıq. Thumma tala'at ash-shams. Sonra isə günəş çıxdı. Wa lam ya'murhum bil qada. Və Allah Rasulu da onlara həmin gün orucunu qəza etməsini əmr etmədi. Fəlov kana al-qada wajiban labayyanahu an-nabi sallallahu alayhi wa sallam. وَلَا نُقِلَ اِلَيْنَا Əgər bu orucun qəzası vacib olsaydı, bunu Allah Rəsulu sallallahu aleyhi və səlləm açıqlayardı. وَلَا نُقِلَ اِلَيْنَا Və bu da mütləq bizə nəql olunardı. لِأَنَّهُ اِذَا كَانَ وَاجِبًا لَكَانَ الْقَضَاءُ مِنْ شَرِعَةِ اللَّهِ Çünki əgər qəza etmək belə halda vacib olsaydı, qəza etmək Allahın şəriətindən olardı. وَلَا بُدَّ اَنْ يُنْقَلَ Və bu mütləq bizə nəql olunardı. Və huva daxilun fi umumi qavlihi ta'ala. Yəni burada və huva dedikdə cahilliyə qayıdır. İnsanın bilməməzlikdən orucunu pozması, üzürlü olması və yaxud da onun qəzaya, oruçda qəza etməməsinin səbəb əsası bu ayədir. Allah-u Teala'nın bu ayəsinin, bu sözünün ümumiliyinə daxil olur. Rabbana la tuaxirnə innəsinə avaxtana. Ey Rəbbimiz, bizi unudaraq və səhv edərək etdiklərimizə görə günahlandırma. Və qavlihi və həmçinin bu ayəyə də daxildir həmin məsələ. Və leysə aleykum cünahun fīmə əxtaqtum bih, və ləkin mə təammədət qulubukum.
səhvən etdiyiniz əməllərdə sizə heç bir günah yoxdur, lakin qəlbinizin qəslə etdiyi işlərdən ötürü sizə günah var. وَلَوْ أَكَلَ غَيْرَ مُرِيدٍ لِلْأَكِلِ Əgər yeməyi istəmədən yeyərsə, اَوْ شَرِبَ غَيْرَ مُرِيدٍ لِلشُرْبِ Və ya istəmədən, içmək istəmədən içərsə, بِأَنْ يَكُونَ مُكْرَهًا فَصِيَامُهُ صَحِحٌ Yəni, məsələn, insanı məcbur bunu etdirərlərsə, belə şəxsin orucu səhih hesab olunur, doğrudur. وَمِنْ ذَلِكَ Buna başqa bir misal, أن يكره الرجل زوجته فيجامعها وهي صائمة. Bir kişi öz oruclu qadını ilə, zövcəsi ilə qadının istəmədiyi halda onunla cinsi əlaqədə olması. فليس عليها شيء لا قضاء ولا كفارة. Belə olan halda həmin qadının üzərinə nə kəffarə, nə də qəza düşür. هذه مهمة. Bu çox mühüm bir məsələdir. لأن كثيرا من الفقهاء يقولون Çünki bir çox fiqh alimləri belə deyirlər: "İnnal insana iza akala jahilan bil waqti sawan min awwal an-nahar aw akhira wajib alayhi al-qada iza tabayyana annahu qad akala fi an-nahar." Əgər insan vaxtı bilmədiyin səbəbdən yeyərsə və bu fərq etməz, günün əvvəlində olsun və yaxud da ki günün sonunda olsun bu hadisə baş versin, wajib alayhi al-qada. Belə bir şəxs qəza orucu tutması ona vacibdir. İzə təbəyyənə ənəhu qəd əkələ fin nəhar. Yəni, sonradan ona günəşin batmadığı günorta vaxtı yeməsi sonradan aydın olsa da bu adam qəza tutmalıdır. Və ləkin yuqalu innəl-ləzi şərə'əs-səvmə lil-ibədi və huvəl-ləzi rafa anhumul haraca bihəzihil-əzər. Lakin buna belə cavab verilir ki, öz qullarına oruç tutmağı buyuran, şəriət buyuran, onlara bu üzürlər səbəbi ilə günah yazmır. Huvəl-ləzi rafa'a anhumul haraj. Onların üzərindən çətinliyi qaldırmışdır. Və sallallahu alə nəbiyyinə Muhammed və alə əlihi və sahbihi əcməin.